Qazaxıstan Aktau şəhərində 1-ci Xəzəryanlı Beynəlxalq Gənclər Forumu keçirilib. Forumda Azərbaycan da təmsil olunur. 1-ci Xəzəryanı Gənclər Forumunun keçirilməsində məqsəd gənclər arasında əlaqələr qurulması, gənclər siyasəti sahəsində görülən işlərin daha da möhkəmləndirilməsidir. Qazaxıstanın Mangistau vilayətinin qubernatoru Yeralı Tuqjanov bildirdi ki, bu forum məhz Qazaxıstan və Azərbaycan prezidentlərinin birgə təşəbbüsü ilə baş tutub. Hər iki ölkənin dövlət başçılarının rəhbərliyi altında gənclər siyasəti uğurla həyata keçirilir. Bu bir daha onu göstərir ki, gənclərə ölkənin ictimai siyasi, mədəni həyatında böyük üstünlük verilir. Qazaxıstanın Dini İşlər və Vətəndaş Cəmiyyəti üzrə Naziri Nurlan Yermiqbayev dedi ki, forum ölkələr arasında əlaqələrin bu istiqamətdə inkişafına təkan verəcək. Azərbaycanın Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev Azərbaycan Prezidenti İlham Əliyevin həyata keçirdiyi gənclər siyasəti və onun nailiyyətləri haqqında danışdı. Nazir müavini Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının imzalandığını və bununla da bu sahədə daha böyük imkanların yaradıldığını vurğuladı. Bu təşəbbüs çox təqdirə layiq təşəbbüsdür, çünki bu tədbir çərçivəsində həm Azərbaycandan gələn böyük heyət, yəni bizim gənclər təşkilatlarımız, gənc alimlərimiz, sahibkarlarımız öz Qazaxıstandan olan həmkarları ilə fikir mübadiləsi, təcrübə mübadiləsi aparmağı şansı əldə ediblər. Forum çərçivəsində keçirilən Qazaxıstan-Azərbaycan gənclərinə həsr edilən digər tədbirdə isə Dini Məsələlər və Vətəndaş Cəmiyyəti İnstitutunun Gənclər Siyasəti üzrə Departamentinin direktoru Qadibullah Osmanqulov hər iki ölkənin tarixi köklərə sığınan dostluq, qardaşlıq münasibətlərindən söz açdı. Onun sözlərinə görə Azərbaycan artıq bütün dünyada iri layihələrə yüksək səviyyədə ev sahibliyi etməsi ilə tanınır. Azərbaycanın Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev də gənclər siyasətinin inkişafı məqsədi ilə imzalanan dövlət proqramları, sənədlər və digər mühüm əhəmiyyət kəsb edən tədbirlər haqqında məlumat verdi. Yeni Azərbaycan Partiyası Gənclər Birliyi və Qazaxıstanın JAS OTAN eyni zamanda Azərbaycanın Tələbə Gənclər Təşkilatları İttifaqı və Qazaxıstan Gənclər Konqresi arasında əməkdaşlıq haqqında memorandum imzalandı. Forum işini plenar iclaslarla davam etdirdi. Qazaxıstanla Azərbaycan gənclərinin əməkdaşlığının gücləndirilməsi üçün forum və yığıncaqlar keçiriləcək. Bu çox əhəmiyyətlidir. Bir müddət mən Bakıda Adam Universitetində kurs keçmişəm. Sevinirəm ki, gənclər arasında bu səbkidə görüşlər mütəmadi xarakter alır. Ümid edirəm ki, bu ölkələrimizin inkişafına töhfələr verəcək, dostluq və qardaşlıq münasibətlərini daha da gücləndirəcək. Tədbirin sonunda Azərbaycan milli musiqi alətləri, əl işləri, milli yeməklərdən ibarət sərgi təqdim olundu. Fadil Paşayev, Almaz Mahmud, Məsur Həsənov, Nərmin Xəlilova xəbərlər.